Bayaqdan fikirləşirəm ki, bu videonu necə başlayayım ki, mən tam da lazım olan insanların qabağına çıxsın, həyatında təkrarlanan döngüləri, əvvəlki ssenariləri dəyişmək istəyən insanların qarşısına çıxsın bu video. Və mən başladım artıq dua eləməyə ki, Allahım nə olar, xahiş eləyirəm. Bu video elə insanların qabağına çıxsın ki, onlar artıq beziblər eyni ssenarilərin içində qalmaqdan, məqsədlərinin gerçəkləşməməsindən, ata-anası nə yaşayıbsa onları təkrarlamaqdan. İnşallah ki səsimi eşitdilər. Məsələ nədir? Məsələ orasındadır ki, mən də zamanında belə idim, belə hiss eləyirdim. Nə qədər olar eyni ssenarilərdə dönüb dolaşmaq, mən nə isə dəyişə biləcəyəmmi? Nəslimdə, ailəmdə davamlı hər şey təkrarlanır. Pulla bağlı problemlər, münasibətlərlə bağlı problemlər, həyatından narazılıq, sağlamlıq problemləri. Bunları necə həll eləmək olar ki, bu döngülər təkrarlanmasın? Davamlı sən axı eyni ssenarilərdə qala bilmərsən. Və mən düşünürdüm ki, mənim uşaqlarıma gələcəyimə edə biləcəyim ən böyük yatırım bu ssenariləri artıq dəyişməkdir ki, davam eləməsin bu problemlər. Çünki siz də mənimlə razılaşarsınız ki, xüsusilə də maddi problemlər və münasibət problemləri varsa bir ailənin içərisində ya da bir insanda, o insan heç vaxt uşaqlarından da xoşbəxt bir həyat qura bilmir. Neynəsə də, nə qədər onu yedizdirməyə çalışsa da, yalandan xoşbəxtlik sərgiləməyə çalışsa da bu alınmır. Mən hardan başladım? Bu suala cavab axtaranda mənim qarşıma ilk dəfə bir koçun bir postu çıxdı və orada yazılmışdı ki, sən mamanla bağlı hiss etdiyin duyğuları, onunla bərabər yaşadığın o hissləri, emosiyaları yenmədikcə, onlardan baş çıxarmadıqca və bu ssenariləri dəyişmədikcə sənin həyatında heç nə dəyişməyəcək. Və nə qədər ki mamanı qınayırsan, sən mamanın həyatını, taleyini, emosiyalarını təkrarlamağa da məhkumsan. Bu məni çox düşündürdü və mən başladım daxildə ilk öncə mamamla bağlı hiss etdiklərimi dəyişməyə. Və inanın mənə, bir ayın içərisində mənim həyatım 180 dərəcə dəyişməyə başladı. Yavaş-yavaş indi gəlib olduğum nöqtəyə gəlib çıxdım. Bəli, daxildə mamanızla bağlı nə yaşamısınız, nə hiss eləmişsinizsə onları sonradan təkrarlayırsınız. Bəli, dünyanı davamlı mamanız kimi görürsünüz və elə bir dünya yaradırsınız ki, o dünya, o insanlar, o situasiyalar sizə davamlı onunla yaşadığınız hissləri xatırladır. Bu dəyişilməz bir qanuna uyğunluqdur. Bunları dəyişəndə daxildə isə bütün həyat ssenarimiz dəyişir. Ona görə də aşağıda sizlərə tamamilə ödənişsiz şəkildə mama terapiyaya necə qatıla bilərsiniz, onun kodunu qoymuşam. Rəylərdə mama sözünü yazırsınız və mama terapiyanın ödənişsiz birinci hissəsinə daxil ola bilirsiniz. İndi başlayın, indi bunu edin. Bu gələcəyinizə ən böyük yatırım olacaq çünki.